Hər vaxtınız xeyir olsun. Kanalımıza xoş gəldiniz. Bugün kanalımızda asan üsulla dadı damağınızda qalacaq hədiyin hazırlama qaydası olacaq. Hədiyi hazırlamazdan öncə axşamdan təmiz yuyub ayırtladığım buğda, noxud, qarğıdalı, iri və xırda lobyanı soyuq suda islatmışam. Axşamdan səhərəcən bu ərzaqlar suyun içərisində qalmalıdır. Səhərsi günü buğdanı təmiz yuyub suyun süzdükdən sonra geniş bir qazanın içərisinə əlavə edirəm. Üzərinə bolluca soyuq su tökürəm. Qarğıdalını da əlavə etdikdən sonra qazanın qapağını örtüb ocağın üzərinə yerləşdirirəm. Qazan aşağı temperaturunda qaynadıb bişirirəm. Təqribən 2 saat, 2 saat yarıma buğda ilə qarğıdalı tam bişir. Bişməsin bu cür yoxlaya bilərsiniz. Suyu azalarsa miqdarını artırmaq olar. Üzərinə noxud əlavə edirəm. Qarğıdalı ilə buğda tam bişdikdə noxud əlavə edirəm. Görürsünüz, suyu az olduğu üçün yenidən suyu artırdım. Noxud da 15-20 dəqiqə qaynadıqdan sonra üzərinə iri lobyanı əlavə edirəm. Yenə də 15-20 dəqiqə qaynadıram. Üzərinə çıxan kəfi yığıram. Qeyd edim ki, hədiyin içərisində yaşıl mərcinin, lərgənin dadı heç xoşuma gəlmir. Ona görə də onları əlavə etmədim. Ancaq istəsəniz siz əlavə edə bilərsiniz. 15-20 dəqiqədə qaynatdıqdan sonra üzərinə xırda lobyanı əlavə edirəm. Tam pişənəcən qaynadıram. Suyu az olarsa artırmaq olar. 1 ədəd soğanı xırda doğramışam. Üzərinə 1 çay qaşığı yarım duz, kərə yağı əlavə edirəm. Soğanı ocağın üzərinə yerləşdirib azacıq qovururam. Rəngi biraz dəyişdikdə bu cür olduqda ocaqdan götürürəm. Çox qovurub yandırmaq olmaz. Təqribən 3 saat yarım, 4 saata, 4 saat yarıma hədik tam bişmiş olur. İçərisindəki ərzaqlar bişdikdən sonra yarısını götürüb başqa bir qazana əlavə etdim. Bir hissəsinə soğan əlavə edirəm. Hədiyi həm soğanlı, həm də soğansız hazırlamaq olar. Biraz da istiot əlavə edib qazanın qapağını örtürəm. 15-20 dəqiqə bişirirəm. Soğansız hədiyə isə kənarda ayrıca duz istiotu əlavə etdim. Onu da 10-15 dəqiqə qaynadıb ocaqdan götürəcəm. Bizdə Qarabağ bölgəsində əsasən hədiyi soğanla bişiririk. Bakı zonasında isə hədiyə soğan vurmurlar. Ona görə də bir hissəsini soğanlı, bir hissəsini isə soğansız bişirdim. Artıq gördüyünüz kimi hədik hazırdır. Bütün ərzaqlar bir yerdə qaynayıb pişdiyinə görə hədiyin suyu həlim salıb, həm də ki dadı mükəmməl alınıb. Həqiqətən də çox ləzzətli alınıb. Hazırlayıb dadına baxmağa dəyər. Videom sizlər üçün faydalı oldusa bəyənməyi unutmayın. Hazırlayacaq olanlara nuş olsun.